Tovuz rayonunun Dondaqüstü kəndində oğurlandığından 45 gün sonra yanmış meydi tapılan 10 yaşlı Nərmin Quliyeva yandırılan zaman video çəkilməsi barəsində danışan əmsi Lətif Quliyev deyib. O bildirib ki, Ülkin Süleymanova kimlərin kömək eləməsi və təcavüz eləməsi barədə dəqiq məlumat hüquq mühafizə orqanları tərəfindən yaxın günlərdə ictimaiyyətə açıqlanacaq. Quliyev Ülkin Süleymanovun kənddə kimləsə ədavətdə olması və ya bundan əvvəl hansısa qadına və yaxud da kiməsə əxlaqsız hərəkət etməsi barədə heç bir hadisə eşitmədiklərini qeyd edib. Nərmin Quliyevanın nənəsi Minayə Quliyeva isə saytımıza açıqlamasında bildirib ki, İlkin Süleymanov Nərmini güya oxumaq məqsədi ilə qaçırdığını deyib. Öz ifadəsində deyib ki, Nərmini oxutmaq üçün 4 gün yemək verib, sonra sözünə baxmadığı üçün başına daşla vurub. Nərminin qətlində əli olan digər şəxslər barəsində hələlik araşdırma aparılır. Qeyd edir ki, mətbuatda Tovuz rayonunun Dondarqüçü kəndində oğurlandıqdan 45 gün sonra öldürülüb yandırılan 10 yaşlı Nərmin Quliyevanın yandırılan zaman video çəkilməsi barəsində məlumat ondan sonra da yayılıb.